bir işıq üzü gördü. Yeni nəşrin təqdimat mərasimi Azərbaycan Müəllimlər İnstitutunun Şəki filialında baş tutdu. Tədbirdə müasir Şəki ədəbi mühitinin nümayəndələri, Müəllimlər İnstitutunun Şəki filialının müəllim və tələbə heyəti, qonaqlar iştirak etdilər. Vaqif Aslan müasir əsas qayəsidir. Bu əhval-ruhiyyə onun lirikasında da özünü bir üzə verir. Bugünkü ədib sözü ilə o qədər məsuliyyətli davranmalıdır ki, bu söz ümum millətimiz, Azərbaycan xalqımız tərəfindən qəbul edilə bilsin. Yəni bizim xalqımız o qədər dərin təfəkkürə sahib olan bir xalqdır ki, o hər hansı bir sözü və hər hansı bir ədəbi əsəri, ədəbi əsər və söz səviyyəsində qəbul edə bilmir. Bunu qəbul etdirmək üçün yeganə yol dünya sözü ilə yaxından tanışlıqdır. Vaqif Aslan şeiriyyəti böyük hisslərin, ümumbəşəri ideyaların, mənəvi idealların poeziyasıdır. Onun əsərləri ədəbiyyatımıza, poeziyamıza yeni ştrix, nəfəs gətirib. Vaqif müəllimin qələmə aldığı ən kiçik şeirdən başlamış, onun ən iri həcmli poemalarına qədər onun yaradıcılığı üçün önəmli olan bir əsas ideya, bir əsas qayə var. O da vətənə, torpağa, elə, obaya və öz xalqına olan böyük məhəbbət. Budur Vaqif müəllimin poeziyasının bu qədər oxuculara sevdirilməsinin əsas səbəbi. Müasir dövrdə Vaqif Aslan Türk dünyası üçün çox qiymətli olan bir sənət əsərinin Ruhlarla Söhbət adlı mənzum romanın müəllifidir. Mən bildirmək istərdim ki, Ruhlarla Söhbət adlı mənzum roman ümumiyyətlə Türk dünyasında etnografik poeziyanın ən görkəmli, gözəl nümunələrindən biridir. O mənada ki, orada qaldırılan məsələlərin çoxu bugün bizim publisistikamızda, ədəbiyyatşünaslığımızda öz əksini tapmamışdır. Onun çoxşaxəli yaradıcılığının əsas istiqamətlərindən biri də müəllimlik fəaliyyətlə bağlıdır. Vaqif müəllim öz tələbələrindən ötürü hər şeyə hazır olan bir müəllimdir. Elə vaxtlar olur ki, dərsdən sonra, işdən sonra saatlarla qalır, öz tələbələri ilə müəyyən məsələlər haqqında bir müzakirə aparırlar, onlara öz məsləhətlərini verir. Bundan başqa Vaqif müəllim bir insan kimi çox səmimi bir insandır. Vaqif Aslan qələmi sadəcə poeziyada deyil, publisistika və dramaturgiya sahəsində də öz itiliyini saxlayır. 4 cildə nəşri nəzərdə tutulan kitabın ilk nüsxəsində şairin müxtəlif dövrlərdə qələmə aldığı şeirləri toplanıb. Qələm dostlarının onunla bağlı xas. Qanqalını göz üstünə qoyaram, zərrən üçün gözlərimi oyaram, nəfəsini min illikdən duyaram, eşqin ilə arzum budaqdır, səndə şahid olmamaq da günahdır. Xoş yazına, sərt qışına vuruldum, ciskinine, yağışına vuruldum, çıngılına, saldaşına vuruldum, adım mənim yollarında çıraqdır, səndə şahid olmamaq da günahdır. Bu dünyada qərənfil çox, lalə çox, amma sənin lalən kimi lalə yox. Qulağının naləsi tək nalə yox, qulaqların nə yanğılı bulaqdır, səndə şahid olmamaq da günahdır. Uşaqlığım belə döydü, ey yuvan, sevda məni yaman əydi, ey yuvan, cana gəldim, ətrim dəydi, ey yuvan, torpaq ki var, övladına dayaqdır, səndə şahid olmamaq da günahdır. Mənim 10 yaşım, 11 yaşım olardı. Azərbaycan Xalq Dastanları deyilən kitabın 1-ci cildi ki, nəşr olundu. Bir də gördüm atam əlində iri və qalın bir kitab gətirir, Azərbaycan Xalq Dastanları. Dedi, bəs bu nasıl?
Mən də açdım, elə ilk dastan, əslində Kərəm dastanı idi, oxudum. Bu adamların daha çox marağına səbəb oldu. Və bundan sonra qonşularımız da bizə gəldilər, axşam tərəfləri ki, bəs mən oxuyacağam, onlar dastana qulaq asacaqlar və beləliklə dairə genişləndi. Və günlərin bir günü qonşu qadın, Dürrə xala biz ona deyirik, mənim bibimin əri, Bəkir dayımın anası, önlük, bizim kənddə bu önlüyə meyzər deyirlər, meyzərinə belə bükülü bir kitab gətirdi, dedi, oğul bu kitabı mənim üçün oxu, amma heç kəs bilməsin. Bu kitab mənə ərimdən yadigar qalıb. Onun da əri müharibəyə getmişdi və gəlməmişdi. Kitabı açdıq, gördük ki, bu kitab Koroğlu kitabı. Kitabdan bir xeyli oxudum. Qadın çox böyük bir zövq alır, amma mənə deyir ki, bax, hər gün gəlirsən bura, arxın qırağına, mənim üçün kitabı oxuyursan, amma heç kimə demirsən. Deyirəm, başla. Birazdan sonra bu da hamının malına çevrildi və beləliklə mənə dedilər ki, bəs orada dastanlardakı bir qayda var, aldı görək ki, nə dedi? Deyirlər, bəs burada avazan oxu. İndi mənim səsim olsa da, olmasa da, mən bu adamların hətta deməli, bəzi hallarda xahişlərini yerinə yetirib avazla oxumağa çalışırdım. Beləliklə də məndə ədəbiyyata çox böyük meyl əmələ gəldi və mənim atamın, elə deyək ki, o həqiqətdə ruhu o qədər poetik və şairani idi ki, güclü yaddaşı həmişə məni heyrətləndirirdi. Yəni, haradasa, deyək ki, mən haçansa bir əsərini oxumuşdum, aradan bir neçə müddət keçmişdi və təkrar o əsər mənim tərəfimdən oxunanda və mən haradasa səhvə yol verəndə atam deyirdi ki, bəs 2 il əvvəl oxuyanda orada elə söz yox idi. Bəlkə onu bir də oxuyasan. Və mən bir də mətni oxuyurdum, gördüm ki, doğrudan da mətndə nə isə səhv demişəm, yaxud səhv oxumuşam. Atama mən nələr oxudumsa, atam onları əzbərdən bildi. Ən çox sevdiyi əsərlər, deməli, hayandasa Nizami Gəncəvinin əsərləri idi ki, mənə tez-tez oxutdururdu. Füzulinin Leyli Məcnunu idi ki, deyirdi, bu çox qəribə bir əsərdir ki, burada sözlər qəribə şəkildə rəqs edir. Mən sonralardan başa düşdüm ki, doğrudan da Füzulinin yazdığı Leyli Məcnun əsərində sözlər rəqs edir. Deyir, rahı, rəvşi, müdamı qəmzə, başdan ayağa, tamamı qəmzə. Yəni, mən bu ritmi hələ sonralardan başa düşdüm və anladım. Və bir də atamın ən çox sevdiyi kitablardan birisi Əbdürrəhman Zaminin Yusif və Züleyxası idi. Onu mənə laf tez-tez oxutdurardı. Molla Cüməni, Aşıq Ələskəri, mən ki oxumuşdum ona kitablardan. Onları nə qədər Ələskərdən, Molla Cümədən oxumuşdumsa, onların hamısını atam əzbərdən bilirdi. Atam bir tərəfdən deməli ağac qırıb kömür yandırmaqla məşğul olsa da, yəni ağacın özünə çörək ağacı kimi baxsa da, eyni zamanda calaq vurmağı çox sevirdi. Deyirdi ki, bəz orada meyləni dərərkən yarpağı ilə bərabər qoparmaq lazım deyil. Yarpağı ilə bərabər qoparanda budağın haradasa müəyyən bir hissəsi, tumurcuq olan hissəsi qırılır və o növbəti il məhsulun az olmasına gətirib çıxaracaqdır. Və mən də həmişə belə deyək ki, atamla təkcə məsələn, övlad-ata münasibətlərindən daha çox yaxın bir dost, yaxın yoldaş, atam mənə həmişə qəribə rəvayətlər danışır, yəni eşitdiyi adamlardan.
və yaxud nağıllar və sairlər, maraqlı sözlər, ifadələr işlədir danışığımdakı bunların hamısı da gətirdi mənim ədəbiyyata, şeirə, sənətə olan böyük marağımın əsasına, bünövrəsinə çevrildi. Sən məclis qurdun bizə, qara zurna çalındı, boynumuza al-alvan kəlağaylar salındı, rəqs elədi dost, tanış, toylu, büsatlı atam, söhbəti dadlı atam, sən demə bu dünyanın toy da bir aldanış, biz məclis qurduq sənə. Ahlar, ünlər içində, fəryatlar, hönkürtülər, dağ düyünlər içində, əcəb oynağa düşdük, yanıb söküldük atam, bənd-bənd söküldük atam, qəm ilə, göz yaşı ilə, dərdlə qaynağa düşdük. Bu sən, bu da biz atam, bənzəmir bir-birinə, bu iki məclis atam. Müəllim kimi deməli, 1973-cü ildə Şəkiyə təyinatla gəldim. Öz kəndimizə mənim təyinatımı verdilər, çünki ehtiyac var idi. Və orada, deyək ki, haradasa 1973-cü ildən 1994-cü ilə qədər həm fransız dilindən, həm də Azərbaycan dilindən dərs dedim. Və ədəbi fəaliyyətimi də bu illərdə həmişə davam etdirdim. Yəni, pedaqoji fəaliyyətimdən belə ayrılmaz bir şəkildə ədəbi fəaliyyətlə məşğul oldum. Bu gördüyünüz evdən məktəbə qədərki yolum hardasa bir 2 kilometr yarım olar. Mən həmişə bu yolları piyada gedib, piyada gəlmişəm. Amma yol boyunca getdikcə gah baxmışam dağların hündürlüyünə, sevinmişəm ki, ilahi, bizim nə gözəl və nə uca dağlarımız var. Gah məsələn payızda, yazbaşı, çaylarımızın coşduğunu görmüşəm, sellər və sular necə hayqırıb, onlardan belə deyək ki, nəsə bir məna götürmək istəmişəm və eyni zamanda da getmişəm dərsə və orada görmüşəm ki, qəribəliklər var, yəni məktəb nizamnaməsi ilə müəllimin hüquqları arasında. Yəni belə çox qəribə, paradoksal bir vəziyyət. Bütün bunların da hamısı təbii ki, məsələn, mənim kimi adamları belə deyək, düşündürən məsələlərdir. Baxma ki, nə deyilib yerinə yetirmişik, çalışmışıq ki, o dövr üçün hər şey qaydasında olsun və normal vəziyyətdə olsun. Yəni, biz hardasa şəxsən mən hiss eləyirdim ki, bizi böyük imperiya sıxır. Bir dəfə mənə dedilər ki, bəs tarix dərsləri boş keçir, ged orada əvəz elə. Dedim, bəs mən tarix müəllimi deyiləm. Dedilər ki, heç olmasa dərs boş keçməsin, ged əvəz elə. Getdim, 7-ci sinif idi, yadıma gəlir. Azərbaycan tarixi gününə təsadüf eləmişdi. Baxdım, gördüm ki, uşaqlar bizə ibtidai icma dövründən və ilkin həyat tərzindən danışacaqlar. Qədim insan məskənlərindən danışırkən çəkirlər Satanidar mağarasının adını, Teşiktaşın adını, nə bilim, Tripoli abidələrinin adını. Mən də çox elə gözləyirəm ki, uşaq mənə deyəcək ki, bəs Azıq mağarası. Amma demədi. Təəccüb elədim ki, demədi. Dedim, bəs olar mən sizin o kitabınızı verim, mən baxım bu kitabla tanış olum. Dərsliyi götürdüm, gördüm ki, doğrudan da uşaq çox normal mənə dərs danışır. Kitabda Azıq mağarasının adı yoxdur. Çıxdım tənəffüsə, müəllim yoldaşlarıma deyirəm. Dedim, bəs yoldaşlar, siz bir baxın, gör mənə başıma nə iş gəlib. Getmişəm 7-ci sinifə. 7-ci sinifin kitabında Azərbaycanın qədim insan məskənləri yoxdur, amma kitabında da Azərbaycan tarixidir. Mən çox narahat oldum. Sonra fikirləşdim ki, bəs necə olur ki, Şəkinin, tarixinin hamısı gəlib cəmləşir kişidə.
Məsələ deyək ki, Şəkiyə təhmasib hücum eləyir. Şəki xanlığı özünü müdafiə edir Kiş kəndində, Kiş qalasında. Və 1551-ci ildə Təhmasib Kiş qalasını bünövrəsinə qədər sökdürür və dağıtdırır. Və eyni zamanda Gələsən, Görəsən qalasında müdafiə olunur, Sığnaqda müdafiə olunur. Yəni, mən başa düşdüm ki, haradasa mənim bu gedib gəldiyim yox, mənim yaşadığım bu kənd çox qədim tarixə və eyni zamanda şöhrətli tarixə malik olan bir yerdir. Sən ulu babamın yadigarısan, səbrin illər yorub, əsrlər yorub, nənəmin sehirli nağıllarısan, adın cinlər qovub, tilsimlər qırıb, bir namərd əlini qoydu döşünə, min namərd düşmənə əydi başını, sıxıldı babamın dişi dişinə, saxlaya bilmədi o göz yaşını, sənə 2 damla göz yaşı düşdü, düz 2 yerindən oyuldun qılınc, 2 qatlananlar qabağa keçdi, sən də özgönünə qoyuldun qılınc. Qoroğlu, Koroğlu oldu həyatda. Ayağı yer tutdu Kesəl Əmzənin, qır deyə qoyuldu lağa qıraqda. Babamın köksünü deşən nizənin ucu kürəyindən çıxdı qılıncım. Söndü bu yerlərin günəşi, odu, daha ulduz ayım yoxdur qılıncım. Bu dərd cünun etdi Dədə Qorqudu, bir aşıq anayla, bir aşıq bacı, bayatı söylədi illərdən bəri, gəzdi yaz başında vətənin tacı, əlimiz göynədi səndən ötəri, qaldın arasında orun, odunun, gah da boy tirindən asıldın qılınc, yetim uşaq kimi Fatma dodunun tumanı altına qısıldın qılınc, olub əl yaylığı ellər gülüncü, əyildik burnumuz dəyincə yerə, ərəbin qılıncı, misrin qılıncı, yaltaq tərifi ilə tutuldu zərər. Gör nələr işlədi, zaman, təbiət, yerin dilovdumu, yük dalıydımı, bizim belimizi bükən itayət sənə də qınına qoymalıydımı, yad əlin sıralı nə yaman imiş, ey hirsi, qəzəbi, pas atan qılınc, dağlara sən gələr ər başına iş, hələ də vətənə yas tutan qılınc, matəm paltarındır bu qınc, soyun, çıx, sinəmin qanı ilə silim pasını, köynəyən əlimlə bir zərbə salın, doğra, tök vətənin qəm libasını. Şəkinin ədəbi mühitinin formalaşmasında hər şeydən əvvəl 2 qəzetin, o dövr üçün Nuxa fəhləsi, sonraki dövr üçün Şəki fəhləsi və eyni zamanda yenə həmin dövr üçün o zamanki Şəki İpək Kombinatının nəzdində nəşr edilən İpəkçi qəzetinin, sonra bu İpəkçi qəzeti Azərbaycan müstəqillik qazanandan sonra Şəkinin Səsi adı ilə də nəşr olunmağa başladı ki, bunlar ədəbi qüvvələri ətraflarında birləşdirdilər. Həm İpəkçi, həm də Şəki fəhləsi qəzetləri Şəkidə yaranan ədəbiyyatın Şəki adamlarına çatdırılmasında çox böyük tarixi rol oynamışlar. Ədəbiyyatın xüsusi bir məqsədi və mənası olmalıdır. Bu kərpiş qurulan tarixin harasa kərpiş sökülməsini heç cür qəbul edə bilmədim. Və mən ədəbiyyatda və şeirdə tariximizin gözəlliyinin başladım aşiqinə çevrildim. Bir tərəfdən təbiətimizin gözəlliyi məni o dərəcədə vururdusa, o bir tərəfdən də tariximizin möhtəşəmliyi və gözəlliyi məni vurdu. Yəni Azıq mağarası, Qobustan və bizim Şəki, o cümlədən bizim Kiş və bizim ədəbiyyatın qabağında duran hardasa müəyyən bir missiya. Yəni ədəbiyyat həm də o mənsub olduğu millətin, xalqın böyük tarixindən qidalanmalıdır və bu ərəfə də hardasa Aliyə Qarəhmədova deyilən bir arxeolog qadın gəldi, çıxdı
Biz ondan deməli Kiş kilsəsinin ilkin qazıntılarında olduq. Bundan sonra mən getdim Elmlər Akademiyasına. Orada Rəşid müəllim Göyüşov var idi ki, o da Qafqazda xristianlıq, sonra Azərbaycan arxeologiyası adlı monoqrafın müəllifi kimi məşhur idi. Söhbətləşdik, məsləhət bilindi ki, bəs mən Milli Elmlər Akademiyamızın tarixin üstündə mövzu götürüm. Dedilər, yaxşı olar ki, sən götürərsən 17-ci əsr fransız səyyahlarının əsərləri Azərbaycan tarixinin mənbəyi kimi razılaşdım və mən orada mövzu götürdüm. Yəni, imtahanlar vermək, ixtisası dəyişmək, vaqda və s. və ilaxır. Bütün bunlar hamısını keçdik. Ancaq məsələn, mənə verilən mənbələr deməli, Rafael Duman 1 cild, Tavernier 6 cild, Chardin 10 cild olmaqla 17 cilddən ibarət fransız mənbələri idi ki, bunların da hər birisi belə deyək ki, Azərbaycan daxilində mövcud olmayan mənbələr idi. Biz bunu Moskvadan əldə eləmək istədik, amma hər cilddən bizə 15 səhifə həzmində verə biləcəklərini elan edədilər. Bu bizi qane etmədi. Ən sonda Axundov adına Respublika Kitabxanasının Nadir fondunda mən Chardinin səyahətnaməsinin 1-ci və 2-cilərinə rast gəldim və onları tərcümə elədim. Yəni bu fəaliyyətlə bərabər mənim şeirimdə və ədəbi münasibətimdə yeni bir xətt əmələ gəldi. Mən gördüm ki, bu fransız səyyahı sırf Avropa xarakterli bir adamdır. Yəni bunun adına orada tacir desələr də, bu tacir deyil, bu siyasət adamıdır və bu diplomatdır. Bir tərəfdən yazır ki, deyək ki, mən oldum Yerevanda, orada bütün hamı təmiz qanlı müsəlman idi, orada bir nəfər də olsun erməni yaşamırdı və orada 2 böyük məscid var idi, Cümə məscidi var idi, Dib Sultan məscidi var idi, qədim bir qülbə var idi və bütün bunlarla da bərabər bir də görürsən ki, haradasa əyintili bir yer varsa, onu müsəlmanların adına bağlayır. Bu dövrün mənbələrində belə idi ki, deməli, Səfəvi imperiyası ilə əlaqə yaratmaq üçün bütün Avropa, o cümlədən də Fransa krallığı son dərəcə böyük maraq içərisində idi. Birinci məsələ də bundan ibarət idi ki, onların qarşısında çox böyük güc var idi ki, bu Osmanlı imperiyası idi. Və Osmanlı imperiyasının da haradasa zəiflədilməsi üçün ən yaxşı vasitə Səfəvilərlə Osmanlılar arasında nifaq toxumunun səpilməsi idi. Və o tərəfdən də mən baxdım ki, Tavernier özü, o cümlədən Rafael Duman, o cümlədən də Jean-Baptiste Chardin, bunlar deməli Səfəvi imperiyasına yolu salınmamışdan əvvəl kralın qarşısında türk dilindən imtahan veriblər. Yəni görək onlar türklə nə səviyyədə danışmağı bacarırlar, nə edirlər və s. Ondan sonra da bunların deməli ticarət səfərinə icazələri verilir. Və özü deyir ki, mən deyir, məsələ olanda bütün hər yerdə gürcülərlə danışanda belə biz türklə danışırdıq, çünki orada hamı türk dilini bilir. Yuxuda daş gördüm, kiminsə əlində idi, atdı, kiməsə dəydi, qana bulandı daş. Daşdan səda qopdu, nida qopdu, kaş, dilim olaydı kaş. Yuxuda daş gördüm, sürüyüb saldılar yola, birisi gəlirdi, uçurdu az qala, çatıb ilişdi daşa, az qaldı ki qapaşa, söydü, tüpürdü, dedi, lənətə gələsən daş. Daşdan səda qopdu, nida qopdu, kaş, dilim olaydı kaş. Yuxuda daş gördüm, tərəzinin gözündəydi, bu nə idi? Hər gələn çəpəki baxırdı daşa, çatdı coşa-coşa, deyirdi, bu daş haqqı, daşdan səda qopdu, nida qopdu, boynuma yıxırlar haqqı, nahaqqı, yuxuda daş gördüm, daşın da gözündə yaş gördüm. Mən hiss elədim ki, insan və onun dünyası təkcə elə göründüyü kimi, yəni kənardan seyr edilən şəkildə deyil, həm də bu dünyanın çox dərin qatları var, eyni zamanda görünməyən tərəfləri vardır. Haradasa mən bu darıxmalar fonunda insanla bağlı olan çox dərin, belə deyək ki, qatlara enə bildim.
və hiss elədim ki, hələ sözün, hələ ədəbiyyatın insana nüfuzu ilə bağlı çox şey deyilməyib. Və mən istədim ki, məsələn, haradasa insanın o sirli və sehirli dünyasında o hələ işıq düşməyən qatlara işıq salıb. Canıma cövr edirəm, gözlə deyib, can darıxır, canı çıxmış canının bağrı olub qan darıxır. Növbə-növ dillər ilə oxşayıram, sakit olar. Sözə baxmır daha can, eyləyir üsyan, darıxır. Göz qoyurlar gözümə, orada səni görmək üçün. Özgə gözdən gözünü gözləyən insan darıxır. Bir olan Tanrı bizi bir eləsin rəhmə gəlib. Burada mən can çəkirəm. Orada da canan darıxır. Kürə tutdum üzümü, kür də bölündü yarıdan. Dedi tez kes şairim, hər tərəf əryan darıxır. Kürü bir başa keçib, sahilə sarı yeridim. Mən necə dinç dayanım, halı pərişan darıxır. Qızılı tel tökülüb, lalə üzə gül yanağa. Ürəyimdir elə bil, olubdur şan-şan darıxır. Göz dolubudur, aman Allah, məni kör eylə daha. Görməyim ağlayır o, çəkdikcə hizran darıxır. Vaqif Aslan döşünə, döyməyinin vaxtı keçib. Sən elə bilmişidin, bir Vaqif Aslan darıxır. O sevgidən doğulan insan həmişə insanlara qarşı, bəşəriyyətə qarşı böyük sevgi ilə yaşayır və böyük xidmətlər haqqında fikirləşir. Amma kimlər ki, dünyaya o sevgisizlikdən gəlibsə və o insanlar insanlara qarşı kinlə və nifrətlə yorulur və onları həmişə bədxah olurlar. Yəni, xeyrxahlığın və bədxahlığın, belə deyək ki, bünövrəsi sevgi ilə sevgisizlikdən gəlir. Harada sevgi varsa, orada xeyrxahlıq var, orada xalqa, millətə, bəşəriyyətə və dünyaya xidmət var. Və mən həmişə deyirəm, bütün əxlaqın və tərbiyənin anası sevgidir. Sevgi olan yerdə əxlaq var, tərbiyə var və orada böyük, necə deyərlər, o xoşbəxtlik, aydınlıq və işıq vardır. Və mən şeirlərimdən birisini Təpəgöz adlandırdım və bu şəkildə o ərsəyə gəldi. Minildir, deyirlər, sən Təpəgözsən, dillərdə dastansan, ağızda sözsən. Demirlər, yolunu gedə bilməyən, halal sürüsünü güdə bilməyən, nəfsinə yiyəlik edə bilməyən, qızışıb qırmızı tuman görəndə, cumub canavar tək duman görəndə, dəli qonur qoza sarı çobandan, yarı ağzı günə, yarı çobandan kim olacaqmış? Qorxulu yuxular kim olacaqmış? Heyf dizindəki təpərdən sənin, xəbərin olmadı xəbərdən sənin, atan səni görüb qaçandan sonra, anan yerə qoyub uçandan sonra, daha olan olub keçəndən sonra, necə bitməyəydi gözün başında, sən bağlı boxsaydın əmdi qardaşın basat yaşında, boxsadan çıxası üzün yox idi, üzlərə baxası gözün yox idi, kimsəyə deyəsi sözün yox idi, olub olmasan da basat yaşında, sıyrılmış qılıncdın, silinmiş üzdün, hirs vardı, kim vardı çünki başında, üzükdən, qılıncdan bezmişdin daha, bir yolluq hamıdan küsmüşdün daha, düzələn işi də özün əyirdin,
doğulan günündən batıb günaha, göydən düşən daşla ölüm yerdin. Son sözüm bu oldu, basat, gəl, tələs, öz qılıncım ilə, öz başımı kəs. Yuyuldu yanağın, gözün yaşından, ayrın, nə umaydın süd qardaşından. Bir qılınc son qoydu min bir günaha, təklənmiş təpə göz, qurtardın daha. Təpə gözlüyündən, yekə başından, ayrın nə umaydın süd qardaşından. Yenə də deyirlər, sən təpə gözsən, dillərdə dastansan, ağızda sözsən. Adına şəkili ələfsər deyilən çox məşhur bir zurna çalanı. Qara zurnada elə xallar və elə məqamlar yaradırdı ki, adamı sanki qeyri-adi bir dünyaya aparırdı. Və mən belə bir şeir yazmaq istədim. Başına döndüyüm Aqara zurna. Çal mənim dərdimi, çal həzin-həzin, giləyim, güzarım, kar etmir ona, al mənim könlümü, al həzin-həzin. Lakin aradan xeyli müddət keçsə də, bu şeirin mən axırına qədər gedə bilmədim. Təkcə elə bircə bu bəndlə hər şey sanki qutardı. Amma bu bir bənd heç vaxt mənim yaddaşımdan çıxmadı. Bu hadisədən 10 il keçdi. Və bir dəfə Şəkil Ələfsərin, belə deyək ki, musiqisi yazılmış bir kaseti aldım, gətirdim və başladım qulaq asmağa. Və qulaq asdıqca da sanki yaddaşım təzələndi və o şeirin arxasını yazdım və qutardım. Başına döndüyüm qara zurna, çal mənim dərdimi, çal həzin-həzin. Giləyim, güzarım, kar etmir ona, al mənim könlümü, al həzin-həzin. Mən bağ yiyəsiydim, gül yiyəsiydim, oxşaya-oxşaya iyiliyəsiydim. Bu dərdi bəs kimə söyləyəsiydim, sirdaşım, dərddaşım ol, həzin-həzin. Bu necə gözəldir, bu necə candır, sevdayla, eşq ilə qaynayan qandır. Öldüm həzz almaqdan, öldür amandır. Sonra de üstündə, dil həzin-həzin. Taleyi tutardım, zərə, qızıla, dərdlinin bəxtinə, dərdli yazıla. Kaş bizim qəbrimiz qoşa qazıla, əsə üstümüzdən, yel həzin-həzin. Başına döndüyüm Aqara zurna, çal mənim dərdimi, çal həzin-həzin. Giləyim, güzarım, kar etmir ona, al mənim könlümü, al həzin-həzin. Hardasa 1993-cü ildə Şəkidə Azərbaycan Dövlət Universitetinin Şəki filialı yaradıldı. Məni ora müəllim dəvət elədilər. Mən görürdüm ki, orada olan gənclik oradan da müəlliminə necə böyük ümidlə baxır. Və ümidlə baxış nə şəkildə və necə olur, bunu öyrənirdim. Mən orada gənclik nə qədər saf olur, o sualın cavabını tapırdım. Hətta bir dəfə qayıtdım, dedim, elə bilərsiniz ki, mən sizə nəsə öyrədirəm. Ancaq siz də bir şey bilin ki, mən sizə öyrətdiyim qədər, hələ bəlkə də ondan daha çox mən sizdən öyrənirəm. Bir dəfə mənimlə görüş keçirildi, ali məktəbdə, yaradıcılığından bağlı olaraq, daha sonra Ruhlarla Söhbət kitabının nəşrindən sonra. Orada mənim tələbələrimdən birisi Mehriban İmamverdiyeva söz aldı. Qayıtdı, dedi ki, bəs mənim müəllimdən bir xahişim var. Xahiş edirəm ki, müəllim mənim xahişimi yerinə getirsin. Mən də belə baxdım ki,
Amma uşaq mənə dedi ki, bəs mən onu əlindən öpmək istəyirəm. Və mən də bunun xahişini yerinə sala bilmədim, lakin bu hadisə mənə o qədər məni vurdu ki, bu hadisə şeirə çevrildi. Şeirim mi oyatdı qan yaddaşını, sözüm mi ilahi seyrinə uydun, mehriban əyib başını, öpdün sağ əlimi göz üstə qoydun, heyrət ürəyinə, tələbəm sənin, layiqsən duama, alqışlarıma, ey mənim təsdiqim, qələbəm mənim, boyun boy vermir baxışlarıma. Sənin uzalığın bilirəm ki, mən əslindən, nəslindən, kökündən gəlir, lap elə göylərin dərinliyindən, lap elə yerlərin təkinindən gəlir. Qat-qat artıq olsun, xətrin, hörmətin, zirvədə durmaqdır kamala dolmaq. Mən indi bildim ki, çətindir, çətin, ən parlaq ulduzla üzbəüz olmaq. Parla, haqqın vardır, olub türk qızı, gülüşün günəşdir, təbəssümün yaz. Sənin, mənim kimi, eydan ulduzu, vəsf edən bir şair daha tapılmaz. İctimai mühit, ədəbi mühit, bir də ki, mənəvi mühit adlandırdığımız bir anlam var. Yaradıcı adam üçün bunlarla bağlantının əhəmiyyəti böyükdür. Şəkidə ədəbi mühit həmişə olub. Bu mühitdən yaranmış ədəbi nümunələr ədəbiyyatımızın incilərindən sayılır. Ədəbi mühitin cənubu mu, şimalı mı, təmsil etməsindən, yaxında mı, uzaqda mı, yerləşməsindən asılı olmayaraq, bədii dil və bədii düşüncənin səviyyəsi ədəbi əsərin əsas göstəricisidir. Azərbaycanın ən qədim guşələrindən biri olan Şəkinin sözə münasibəti tarixi genetik münasibətdir. Bir atalar sözündə deyildiyi kimi, söz torpaq kimidir, eşitdikcə örər. Əslində hər yeni nəsil özündən əvvəlki nəslin, özünün və sözünün, bədii düşüncəsinin, təsəvvür və təfəkkür tərzinin varisidir. Nə deyim? Əgər söhbət sözün təsir dairəsindən gedirsə, sözün başına pərvanə kimi dolanmaq gərəkdir. Qədir bilməz, söz qədrini bilməyən, ocaq görüb, köz qədrini bilməyən, nə bilər ki, öz qədrini bilməyən, damla-damla qana keçən qandır söz, ürəkdir söz, nəfəsdir söz, candır söz. Söz Allah kəlamıdır, inam və iman tələb eylər. Söz vergisinə sahib olduğuna görədir ki, mələklər də insana səcdə edirlər. Söz ilahi toxumdur. O, gah ürəyə düşüb beynə, gah da beynə düşüb ürəyə doğru kök atır və düzərməyə başlayır. Dilin ucuna çatanı da olur, çatmayanı da. Sözün göyərməsi sözünü göyərtməklə deyil, sözə sədaqətlə olur. Sözün göyərmək məqamı vardır. Bu, ilahi məqamdır. İnsan səsdən və rəngdən daha çox özünü və dünyanı sözdə görə bilir. Əl açıb Allahıma yol gedirəm haqqa sarı. Şərə boy verməz axı, hər nə ola haqq hasarı. Yaxşılıqdır, elədin, dəryaya attım, getdi, olmayır, olmasın balıqların etibarı. Çörəyə xor baxanın gözlərinə tor çəkilər. Özgəyə qismət olar, əldə olan ixtiyarı.
Damağı daş yaranın başına vay, vay demişəm. Nəsilliksə uzanar nəs adamın nəfs azarı. Hər anasından olan bir ocaq övladı deyil. Hesab etmirlər axı, ziyarətgah hər məzarı. Elə qıl körpü deyirlər, o ömür körpüsüdür. Çox şükür, sağ-salamat keçən gördüm Şəhriyarı. Bir olan, Tanrı bilir, hər nə ki mən eyləmişəm. Səbrimi gen edərək gözləmişəm ruzigarı. Vaqib Aslan, Cumay oğlu, üzü bozdan uzaq ol, üzü boz. Səhv salar, şairlə kargüzarı. Şəkini necə sevirəm sualından mən ölçü vahidi tapa bilmirəm. Mən Azərbaycan, Şəki haqqında danışanda nə qədər sevirəm sualında bir ölçüsüzlük görürəm. Yəni, nə qədər ola bilərsə, mən Şəkini o qədər sevirəm. Həddi ağlıma yerləşdirə bilmirəm. Yəni, torpaqdan söhbət gedir, əcdadımızdan üzü bəri özümüzə qədər nəyimiz varsa, biz onları torpaqdan götürmüşük və mən Şəkini sevmək deyilən şey nə qədər mümkündürsə mən o qədər sevirəm. Beşiyimi verin mənə, süd qoxulu beşiyimi, bircə anlıq uşaq olun. Beşiyimi verin mənə, süd yuxulu beşiyimi. Paxılların qəzəbindən, tənələrin əzabından böyüdüksə uzaq olun. Qoltuq altda böyüyənlər donuram mən, ucaldıqsa əylənlər yanıram mən. Çərtləşirəm, kövrəlirəm dönə-dönə, beşiyimi verin mənə. Nə müddətdir bir mehriban, nəfəs üçün göynəyirəm. Beşiyimi verin mənə, ayrı şey neynəyirəm. Körpəlikdə doymadığım, böyük olub duymadığım bir nəfəsi duya bilim. Nifrətimi, hiddətimi yuya bilim. Böyük olum sonra yenə, əvvəl-əvvəl beşiyimi verin mənə.